Mən özür istəyirəm. Qədim qardaşım da sözünü kəsirəm. Zaman təsəvvür edin ki, bundan öncə Qarabağ icması var idi. Qarabağ icması bütövlükdə Qarabağın bütöv bölgələrinin təmsil olunan üzvləri var idi. İndi siz təsəvvür edin, o dövrdə Qarabağ icması var, Şuşa şəhərini təmsil edən adam yoxdur. Doğru. Siz bunu necə qəbul edirsiniz? Doğru. Bu necə icmadır ki, İrəvan şəhərini təmsil edən yoxdur? Harada İrəvanlılar? Niyə yoxdur orada? Yaxşı, cənab prezidentimiz, aqsaqqalımız bir də bölüb desəydi ki, İrəvanı kim təmsil edir burada? Nə deyəcəkdilər? Yoxdur, İrəvanda ziyalı yoxdur. İrəvan Azərbaycanlı yaşamayır. İrəvan haranın paytaxtı olub? Haranın mədəni mərkəzi olub? Bütün Qərbi Azərbaycan paytaxtı olmayıbdır. Mərkəzi olmayıbdır, siyasi mərkəzi. Nətər olur? Qərbi Azərbaycan bütün bölgələrindən 3 dəfə, 5 dəfə təmsil olunur. Bir dəfə deyir, İrəvan şəhərindən təmsil olunmur. Niyə? Məqsəd nə idi? İndi siz təsəvvür edin, yoxdurlar. Mən yenə deyirəm. Bu məsələ elə bir məsələdir ki, burada birləşmək lazımdır. Burada parçalanmaya yol verməməliyik. Çünki həm içərdən, həm xaricdən, həm kənardan. Bax bu ideyanı məhv eləmək istəyən, parçalamaq istəyən, öz şəxsi monopoliyasına çevirmək istəyən, hegemonluq eləmək istəyən qüvvələrimiz var, adları da bəllidir. Bunlara o imkanı vermək olmaz. Bu, cənab prezident tərəfindən bizə yüksək qiymət verilmiş bir tarixi şansdır. Biz bu tarixi şansı əgər inan ki, buraxsaq var ha bu, şəxsi egolarımıza satın versək, bax bu bizim ideologiyanı, bizim evladlarımız məhv olacaqlar. Ona nə Qərbi Azərbaycana qayıdacaqlar, nə o haqda düşünəcəklər. Ona görə də mən bütövlüklə Qərbi Azərbaycanlı olub, olmayan, bütün siyasi fəalları, bütün Azərbaycanı istəyən, bizi istəyən insanların hamısını mən Qərbi Azərbaycanı uğrunda mübarizəyə dəvət edirəm və qətiyyən rahat olmayın. Bugün sizi saymırlar, bugün sizi məni İrəvanlı kimi saymırlar, zaman gələcək sayılacaq. Və biz də bir olub, necə ki Qarabağ, hamız Qarabağlı olduq, hamız da birləşib Qərbi Azərbaycanlı olacaq və sonuncu hədəfimizə çatacaq.